سلام، سال 98 بیستوپام نمونده به نام مسکن ملی جدید نبودا سازمان عمران ده هر همیزن که خطومن قرآن بگار منی که سرپرست خانوانا و که خطومنه علمه رهن قرآن بیرمشم نیه بیرمشم منه دیم در 400 دودان گابا سنم واحد به تحقیل برزا امیدوار اولمشم دیمشم اجاره بیرم سرپرست خانوانا سورا özümü tapmamış 2 aydan sonra zəbri parım avardığı doğulmaz 40 milyon da ver dubarədən də gəlmişəm uşağıma müsibətlə maşın almışdım ondan işləsin onu da satmışam pulum vermişəm bulara onu bəli xana proyekt işləyir həttəm necə zeydə gəlmişəm bura ondan sonra ağacıl buyurdu xanım avardığı sevomuz avardığı çağırımız İsrail kendi bana zahmet etti. Hanım avardı. Pencomuzun vakti geçti. Niye dövmemişsiniz? Demişim ağa sen dediğin tağutatın anısın ama öyle yapsın. İbneyi niye çağırdın? Demişim sen öyle fakat ersen bu şakasını yapsın. Yok ki bak saktımın yetişir kaşık ağrıya. Ce tahvilat döşenme günde saat 4'te celesemiz var. Ce bu celesede huzurdu. Seni bir şefiz roşan ediyor. Vahit der. Ama dedik. 6 aydan təhvil vermək olar. Nə söhbət edib ki, xanım 200 min üstünə mən cinə pul istəyirəm. Sonra gəl burada özünə bir daha siyahi ləşkər çürləyib. Hamını burada, becəyin ki, bu ağayı rəis burada. Cavabı olsun, çörüb deyir ki, gedin eşikdə çöyün yer nesədir. Mən eşikdən gələr o sədi yeri olan təbizimdən olardı. Becəyin ki, burada sənin görəm vahid içi zirəhli qınaqdan 120 çıxatmışsan. Onu alam mənə 65 qor vermişdin. Gələr, gedərdim Təbrizdən elə 60 metrimi. O 40 milyonu da qoyardım banki məskənə. Bam olardım, Təbrizdən də vahidin biri 150 milyonu. Sizə necə demişdilər və indi necə demişdilər? Ağa, mənə demişdilər, metr axırda tamam şodəsə hər metrin çıxacaq 2 milyon 800 milyon. Alam mənə 12 milyon söhbət edirik. Özü bir söhbətimiz yoxdur. Mənlə də məhzərdə gedib qərardan bağlayır. Hər kənci qiyməti öz zirəhli qeyliyiblər deyməyib. Söhbətlər. Sizin sözü dövlətə nə mənədir? Mənə sözüm dövlətə budur ki, atsa yalan danış. Atsa milləti zayıfı, zayıflar elə. Mənim pulum yoxdur. Aha, mənim 200 milyon onda əgər büyünədən pulum olsaydı, onu oradan qəşək bürdüm, adda sərmayı budur. Mən neyinim dolar qalxıb, mən neyinim milkiyyət bağlı. Sən qərardadı bax, əməl eləyəydin. Bildir, şəxibərdə evi təhvil verəydin. Heç də baha dəyirdi. Onda dolar da baha dəyirdi. Bəs bəq qollu, sənin əncə xisarət də sənə yetişir. Sağ zamanı, onlar sağ zamanı yetişmirir. Mənə yetişmirir. Amin. Bəli.